Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Norveçin Ədliyyə Naziri Emilie Enger-Mehl ölkəsinin və dünyanın gündəmindən düşmək bilmir. Telegraf.com xəbər verir ki, ötən günlərdə sörfdə verdiyi poza ilə medianı xeyli məşğul edən nazir bu dəfə TikTok sosial şəbəkəsi ilə bağlı açıqlaması ilə diqqət çəkib. Norveç müxalifəti mərkəzi Çində yerləşən TikTok platformasından istifadə edən Mehl-i təhlükəsizlik səbəbi ilə hesabını bağlamağa çağırıb. Nazirin müxalifətə cavabı belə olub: TikTokdan təhlükəsiz həddi aşmayan şəkildə istifadə edirəm. Tövsiyə edirəm ki, hamı buna eyni cür yanaşsın. Mehl, xilas edici jilet olmadan sörfdən istifadə etdiyinə görə, Norveç qanunlarını pozduğu səbəbiylə son bir neçə aydır gündəmdə idi. Yenə naziri hədəf alan müxalifət bunun ictimaiyyət üçün pis nümunə olduğunu deyib. Təpkilərlə bağlı açıqlama verən Mehl, Norveç dəniz xidmətinin jilet tələbinin quruya yaxın üzmək üçün keçərli olduğunu və sözü gedən foto şəklin İtaliyada çəkildiyini bildirib. Norveç dəniz xidməti də mövzu ilə bağlı açıqlama verib və onun dediklərini təsdiqləyib. 1993-cü il təvəllüdü 29 yaşlı Emilie Enger Norveçin ən gənc ədliyyə naziridir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.